Ağdaş Regional Mədəniyyət İdarəsinin nəzdində fəaliyyət göstərən Ağdaş Mərkəzi Kitabxananın Oxuculara Xidmət Şöbəsinin əməkdaşı Aliyeva Müşərrəf. Bugün sizə Ağdaşın görkəmli şəxsiyyətlərindən olan Muxtar Əfəndizadə haqqında məlumat vermək istəyirəm. Muxtar Əfəndizadə 1880-ci ilin yanvar ayında Ağdaş rayonunun Şəmsabad kəndində bir müdərris ailəsində anadan olub. 6 yaşındaykən atası Hacı İsmail Əfəndini itirən kiçik Muxtar, anası Zeynəb Kərim Əfəndi qızının himayəsində yaşayıb. Uzun müddət Azərbaycanın müxtəlif mədrəsələrində Ağdaş, Şamaxı, Quba, Bakı təhsil alan Muxtar Əfəndizadə hələ 8 yaşındaykən Hafiz adını alıb. 1904-1905-ci illərdə o, Qubada Üsuli Cədid məktəbi açıb və bir il sonra 1906-cı ilin axırlarında maarifçilik fəaliyyətini davam etdirmək üçün öz vətənini Ağdaşa qayıdıb. Hələ gənc ikən Muxtar Əfəndi Ağdaşda maarifçiliyin inkişafında müstəsna rol oynayıb. Həmin dövrdə 1906-cı ildə yaşlılar üçün kurs, Nəşri Maarif, Darül İrfan Məktəbi, Qirayətxana, 1908-ci ildə teatr, 1909-cu ildə Səadət Qız Məktəbi onun ağır zəhmətli nəticəsində yaranıb. 1909-1910-cu illərdə açılan Rus-Tatar Məktəbi kimi məşhur olan qədim tədris ocağı da Muxtar Əfəndinin zəhmətinin bəhrəsi idi. Bütün elmlərə dərindən yiyələnən Muxtar Əfəndi Azərbaycanın əksər rayonlarında onun özünün köməyi ilə açılan mədrəsələrdə müvəffəqiyyətlə dərslər keçirdi. Gənclər, yeni yetmələr, hətta yaşlılar da dini, fəlsəfi və dəqiq elmlərin sirlərinə yiyələnmək üçün məhz onun dərs dediyi mədrəsələrə axışırdılar. O mədrəsələrdə dil və ədəbiyyat dərslərinə xüsusi əhəmiyyət verirdi. Muxtar Əfəndinin Azərbaycan mədəniyyəti və maarifçiliyinin inkişafındakı misilsiz xidmətlərindən biri də 20-ci əsrin əvvəllərində davamlı təzyiqlərə məruz qalaraq ucqar bir rayonda ilk teatr yaratmasıdır. Repressiyanın ilk günlərində Azərbaycanın uzaqlaşaraq Özbəkistanda yaşayıb yaratmaq məcburiyyətində qalmış görkəmli yazıcı Maqsud Şeyxzadə, görkəmli alim İsmail Əfəndiyev, uzun illər müəllimləri təkmilləşdirmə institutunun direktoru olmuş Salih Məmmədzadə, APİ-nin professoru Nurəddin Hacıyev və bir çox alimlər ilk təhsili bu məktəblərdə məhz Muxtar Əfəndidən almışlar. 12 dekabr 1919-cu ildən Muxtar Əfəndizadə parlamentdə Əhrar Partiyasının üzvü kimi fəaliyyət göstərir. 1920-ci ilin aprelində Nəsib bəy Yusif Bəyov kabineti istifa verərkən o da siyasətdən uzaqlaşır və maarifçilik fəaliyyətini davam etdirir. Cəmi 3 ay 19 gün parlamentdə olması onun bütün həyatı üzərinə qara kölgələr salır. Bədxahlar Muxtar Əfəndizadəni damğalamağa can atır, ləkələməyə çalışırlar. Sonralar isə 30-cu illərin repressiyasının qara bulutları ondan da yan keçmir və haqsızlığa məruz qalan maarifçi bir neçə il sürgün həyatı keçirməyə məcbur olur. 1930-cu ildə o, savadlı bir maarifçi kimi Maarif Nazirinin təklifi ilə Gürcüstana göndərilir. Muxtar Əfəndizadə 1932-ci ilə qədər Tiflisin Ali Tədris Ocaqlarında dil və ədəbiyyat dərslərini deməklə, həm də Tiflisdə nəşr olunan Yeni Kənd qəzetinin redaktoru və Dan Ulduzu məcmuəsinin korrektoru vəzifəsində çalışır. Lakin səhhəti ilə əlaqədar o həkimlərin məsləhəti ilə Bakıya qayıtmağa məcbur olur. Bakıya qayıtdıqdan sonra Muxtar Əfəndi Maarif Nazirinin əmri ilə Baş Mətbuat Müdürlüyündə və Tarix İnstitutunda tərcüməçilik fəaliyyətinə başlayır. 1944-cü ildə Azərbaycan Dövlət Universitetinin rəhbərliyi Ərəb və Fars dillərinin mükəmməl bilicisi kimi Muxtar Əfəndizadənin elm ocağına dəvət edir və o, uzun illər universitetin Şərq Dilləri Fakültəsində dərs deməyə başlayır. 1947-ci ildə Muxtar Əfəndi professor İbadulla Qarayevin tapşırığı ilə Miftahül Lisan Ül Ərəb, yəni Ərəb dilinin açarı adlı dərslik yazır. Muxtar Əfəndi o illərdə ali və orta məktəblər üçün əlavə bir neçə Ərəb dili dərsliklərinin də müəllifi olur. Görkəmli maarif xadimi Muxtar Əfəndizadə 1975-ci il 19 oktyabrda 95 yaşında vəfat etdi. Təpədən dırnağa qədər vətənpərvərlik hissi ilə alışıb yanan, həyatının 80 ilini vətənimizdə elmin, mədəniyyətin, maarifçiliyin inkişafına həsr edərək böyük iz qoyub getmiş, bu böyük şəxsin xatirəsi qədri bilən millətimizin qəlbində həmişə yaşayacaq. O, şərqşünas, tərcüməçi, İskəndər Münşinin Tarixi Aləm Arayı Abbasi, İbn Əl-Əsrin, Əl-Kamil Fit Tarix
və s. əsərlərini Azərbaycan dilinə tərcümə edib. Ərəb dilinin açarı adlı ali məktəblər üçün dərslik hazırlayıb. Şəmsabad kənd orta məktəbinə və Ağdaş şəhərində yaşadığı küçəyə onun adı verilib.